Prezident Administrasiyasının kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun Mətbuat Şurasının və Qəbələ Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Azərbaycan Milli Mətbuatı 140 İnkişaf Yolu və Müasir Dövrün Çağırışları mövzusunda regional konferans keçirilib. Konferansı Prezident Administrasiyasının İctimai-Siyasi Məsələlər Şöbəsinin müdür mabini Ərəstun Mehdiyev açaraq milli mətbuatımızın 140 illik yubileyi münasibəti ilə tədbir iştirakçılarını təbrik edib. Xalqımızın milli şüurunun oyanmasında, milli birliyin formalaşmasında misilsiz xidmətlər göstərir. Əkinci qəzeti ilə təməli qoyulan Azərbaycan mətbuatının tarixindən müstəqillik dövründə mətbuatın inkişafı və demokratikləşməsi istiqamətində görülən işlərdən bəhs edən Ərəstun Mehdiyev bildirib ki, 1875-ci il iyulun 22-sində fəaliyyətə başlayan və cəmi 56 nömrəsi çıxan Əkinçi həm də dövrün mütərəqqi ideyalarının, maarifçiliyin təbliğatçısı və carçısı olub. Ölkəmizdə kütləvi informasiya vasitələri nümayəndələrinə göstərilən dövlət qayğısından, son illər medianın inkişafı istiqamətində görülən işlərdən bəhs edən Ərəstun Mehdiyev milli mətbuatın yubileylərinin keçirilməsini ölkə rəhbərliyinin jurnalistlərə böyük diqqəti kimi dəyərləndirib. O deyib ki, hazırda milli mətbuatımız qarşısında duran missiyanı uğurla həyata keçirir. Dövlət Azərbaycan Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondu vasitəsilə mediaya şəffaf yardım göstərir. Ərəstun Mehdiyev xaricdəki bəzi dairələrin ölkəmizə qarşı çirkin kampaniyaya aparmasına da toxunaraq, 1-ci Avropa oyunları keçirilən zaman Azərbaycan mətbuatının həm bu hücumlara tutarlı cavab verdiyini, həm də oyunları yüksək səviyyədə işıqlandırdığını vurğulayıb. Prezident Administrasiyasının rəsmisi qeyd edib ki, bugün ölkəmizin regionlarında media inkişaf edir. Bu, dövlətimizin əsas hədəflərindən biridir. Ulu Öndər Heydər Əliyevin Azərbaycanda yenidən siyasi hakimiyyətə qayıdışından sonra ölkəmizdə mətbuatın inkişafına xüsusi önəm verildiyini xatırladan Ərəstun Mehdiyev azad sözə, azad fikrə geniş imkanlar yaradıldığını diqqətə çatdırıb. Prezident İlham Əliyevin Azərbaycan Milli Mətbuatının 140 illik yubileyinin keçirilməsi haqqında 2015-ci il 2 iyun tarixli sərəncamına diqqəti cəlb edən Ərəstun Mehdiyev bildirib ki, bu sənədə uyğun olaraq hazırda Respublikamızda milli mətbuatın yubileyi ilə əlaqədar silsilə tədbirlər keçirilir. Biz əminik ki, qarşıda duran vəzifələrin yerinə yetirilməsində, Azərbaycan dövlətçiliyinin güclənməsində bundan sonra da Azərbaycan milli mətbuatı öz sözünü deyəcək və gedən quruculuq işlərində, xalqın maraqlarının qorunmasında, Azərbaycan dövlətçiliyinin mənafelərinin ifadə olunmasında bundan sonra da öz qətiyyətli ardıcıl sözünü deyəcək. Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərli Azərbaycanda jurnalistlərə yaradılan şəraitdən danışaraq deyib ki, dünyanın heç bir yerində mətbuat işçiləri dövlət tərəfindən evlə təmin edilmir. Azərbaycanda isə 2013-cü ildə jurnalistlər üçün tikilmiş binada mətbuat işçiləri hər bir şəraiti olan mənzillərlə təmin ediliblər. Diqqətə çatdırılıb ki, gələn il jurnalistlər yeni tikilən binada da mənzillər alacaqlar. Vüqar Səfərli rəhbərlik etdiyi fond tərəfindən müsabiqələrin keçirilməsi jurnalistlərin mükafatlandırılmasını dövlətin bu sahəyə olan diqqət və qayğısı kimi qiymətləndirib. Mətbuat Şurasının sədri Əflat Namazov çıxışında Azərbaycan mediasının inkişafı sayəsində görülən işlərdən bəhs edərək mətbuatda olan mənfi halların qarşısının alınması üçün şura tərəfindən ciddi işlər görüldüyünü və bunun müsbət nəticələr verdiyini diqqətə çatdırıb. Tədbirdə çıxış edənlər milli mətbuatımızın keçdiyi tarixi yola nəzər salaraq müasir jurnalistikanın, region mətbuatının qarşısında duran vəzifələrdən danışıblar. Sevinç İskəndərova, Şahnəzər Bəşirov, Elmin Laçınov, Azərtac, Qəbələ.